Əcdadlarımız əvvəllər qoyunun əti, südü ilə bərabər yunundan da çox faydalanırdı. Yaxın keçmişə qədər yundan toxunulmuş xalça, keçə, müxtəlif geyim əşyaları, yataq yorğan dəstləri evlərin bəzəyi sayılardı. Xaçmaz sakini 90 yaşlı Sona Hacıyevə bildirir ki, onun gəncliyi illərində gəlinin ən vacib cehizi yundan hazırlanmış yorğan, döşək və nalçalar sayılardı. Qədimdən gələn adət-ənənələrə görə qız evi yeni ailənin hər üzvü üçün ayrıca nalça tikib hazırlamalı idi. Qızın yaraşığı yorğan düşək olub birinci. Analar da həmişə istəyir səliqəli yorğan düşək salsın, üzün çəksin. Lançalar qaynata üçün ayrı olub, qaynana üçün ayrı olub, gəlinin öz lançaları ayrı olub, belə. Bu və digər qədim adətlər indi xüsusən kənd yerlərində qorunub saxlanılır. Kəndlərin əksəriyyətində yun yataq dəstləri, xalçalar və digər məişət əşyaları hazırlanır, istifadə olunur. Qılanlı yoluruq, qılan deyiruq da biz, sapsarı, belə tik, qısa-qısa. O olmaz, onu almırıq biz. Keçə kimi yunlar olur. 2 kilo yarım yundan bir, məsəl ki, yorğan əmələ gəlir. 2 metr, 20 santı uzunu, 1.80 da eni. Yəni, bir adamlıq yorğan. Şəhər yerlərində isə bu məqamlara fərqli yanaşma var. Belə ki, əksər ailələr gündəlik istifadə üçün daha çox sintetik qatqılı yataq dəsti və digər məişət əşyalarına istifadəyə üstünlüyü verir. Bunun əsas səbəbi sözü gedən məhsulları müştərilərə daha ucuz qiymətə təklif olunmasıdır. Lakin çox az adam keyfiyyətin fərqinə vararaq yundan hazırlanan məhsullara üstünlüyü verir. Sintetik məhsullar isə insan səhhətinə bir çox mənfi təsirləri var. Sintetik maddələrdən hazırlanmış materiallar orqanizmdə təbii tərləmə var. O təbii tərləməni qəbul etmir. Amma pambıq, yun parçalar həmən ifraz olunmuş təri özünə hopdurur. Hopdurur və orqanizmə ziyan vurmağa qoymur. Mütəxəssis bildirir ki, yunun bir çox faydaları var. Yun sintetikdən əsasən asanlıqla yanmaması, suyun rahat keçirməməsi, təri daha tez topdurması və bir sıra xüsusiyyətlərə görə üstündür. Eyni zamanda yun sintetika ilə müqayisədə allergiyaya meyilli insanlara daha az təsir edir. Sintetikin yundan əsas fərqi ondan ibarətdir ki, sintetikdən hazırlanmış yataq dəsti qısa müddət ərzində öz həcmini və yumşaqlığını itirir. Yundan hazırlanmış yataq dəstində isə bu uzun müddət qalır. Əslində, texnologiyanın inkişafı təkcə sintetik geyim və məişət əşyalar deyil, həmçinin alüminium qatqılı məhsulların da gündəlik həyatımıza istifadəsinə yol açıb. Hazırda əksər ailələrdə alüminiumdan hazırlanmış tava, qazan, çaydan kimi daim istifadə etdiyimiz əşyalara rast gəlmək olar. Mütəxəssislərin gəldiyi qənaətə görə bu əşyalar düzgün istifadə olunarsa, insan səhhətinə zərəri yoxdur. Sənaye istehsalı olan alüminium qabların heç bir ziyanlığı yoxdur. Onlar anodlaşdırılmış alüminiumdan hazırlanırlar və oksidləşməyə məruz qalmırlar. İmkan daxilində yenə də hər ehtimala qarşı alüminium qabda yeməyin saxlanılmasına məsləhət deyil. Həmçinin alüminium qabın içində çox duzlu qida saxlandıqda metal səthdə çuxurlar meydana gəlir və yeməklərə alüminium bulaşma ehtimalı artır. Bu isə zəhərlənmə ilə nəticələnə bilər. Ümumilikdə alüminium əvəzinə paslanmayan polad, keramika, şüşə, keramik və çuqun qablar istifadə etmək daha məqsəd uyğundur.